Kürdəmir rayonunda ağır yol nəqliyyat qəzası baş verib. Hadisə rayonun Cəyli kəndi ərazisində qeydə alınıb. İlkin məlumata görə hərəkətdə olan avtomobilin sürücüsü idarə etməni itirib. Nəticədə maşın yoldan çıxaraq aşıb və bir neçə dəfə yuvarlanıb. Hadisə zamanı avtomobildə olan 3 nəfər ölüb, bir nəfər isə ağır bədən xəsarətləri ilə Kürdəmir rayonu mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.